bu cinayət işi başlananda mən demişdim ki, təsadüfü deyil. Çünki mənə qarşı cinayət işinin başlanması üçün, hətta xüsusi ittiham qaydasında da heç bir əsas yox idi. Və mən əminliklə sizə deyirəm ki, istənilən başqa bir şəxsə qarşı belə bir iddia ilə çıxış etsələr, o iddianı məhkəmə qəbul etməz baxışa, cinayət işi də başlatmaz. Deməli, bu tam əsassız idi. Əvvəla bu iddianı qəbul etdilər. Sonra bir ay ərzində prosesi uzatdılar. İmkan yaratdılar ki, mənə qarşı olan bu xüsusi ittiham qaydasında işi biraz səhmana salsınlar. Vaxt verdilər. Və indi də sizin dediyiniz kimi icraata qəbul etdilər. Bunun hamısı onu göstərir ki, müəyyən bir siyasi sifariş var. Yox, mən hələ bugün o qənaətdə deyiləm ki, son qərar da artıq verilib. Məncə, siyasi hakimiyyət prosesi başladı və prosesi monitoring edir. Özünə bir zaman tanıyıb ki, monitoringin nəticəsində, analiz nəticəsində son qərarını versin. Yəni, bugün gəldiyimiz mərhələ bundan ibarətdir ki, bəli, həqiqətən də məhkəmə artıq bu qeyri-ciddi, gülünc, heç bir əsası olmayan iddianı rəsmən araşdırmaya qəbul edib. Mahiyyət üzrə işə artıq 19 sentyabrda saat 11:30-da baxılacaq və bu o deməkdir ki, əlbəttə ki, ittiham hökmü də çıxa bilər və sanksiyaya görə azadlıqdan məhrum etmə cəzası da ola bilər. Mütləq belə mi olacaq? Xeyr, o bilinmir. Hələ ki, hakimiyyət, bir daha vurğulayıram ki, özü üçün zaman götürüb və proses də onu təsadüfən uzadılmır. Bütün faktorları hesablamağa çalışırlar. Amma ən azı belə bir niyyətləri var, bunu yoxlamaq istəyirlər. Bu onu göstərir ki, baxmayaraq ki, son illərdə mənim fəaliyyət imkanlarım son dərəcə məhdudlaşdırılıb. Demək olar ki, baxın, ofis yox, heç internet imkanları yox, mobil telefonum nəzarətdə, partiyanın toplantılar keçirmək, mitinglər keçirmək imkanları yox, xaricə çıxmağa pasport yox, sərbəst toplaşma azadlığı yox, maliyyələşmə sıfır səviyyəsində, partiyanın heç biz hesabını da aça bilməmişik, mənim çədirliyimi də tanımırlar. Yəni, bu qədər məhdudiyyət var, canlı yayınlara da çıxa bilmirəm, amma bütün bunlara baxmayaraq, mənim bu məhdud şəraitdə elədiklərim, xüsusilə də Azərbaycan hakimiyyətinin yanlış siyasətini vaxtaşırı və argumentlərlə ifşa etməyim, onların alternativlərini cəmiyyətə təqdim etməyim və Azərbaycan Xalq Cəbhəsinin Milli Şura ilə birlikdə müxalifətin son qalası olaraq mövcudluğu Azərbaycan hakimiyyətinin əsəblərini tarım çəkib. Onlar bu fəaliyyətlə barışa bilmirlər, dözə bilmirlər bu fəaliyyətlə və bu fəaliyyətin qarşısını həbs bahasına olsa da almaq istəyirlər. Amma indi onlar üçün elə də rahat da deyil, bir mənalı şəkildə, hə, həbs eləyəcəksən, bütün problemlərin bitəcək, belə də deyil. Deməli, hakimiyyətin maksimalist mövqeyi belə ola bilər ki, mənim həbsimlə bağlı, mən biraz əvvəl danışmışdım. İctimai rəydə revanş götürsün, hökumət istədiyi saxta gündəmi qəbulləndirsin, bir məqsədi bu ola bilər. Xalq cəbhəsini sarsıtsın, fərqi yoxdur, hüquqi müstəvidə, yoxsa daxildən nələrsə eləməklə, xarici təzyiqlərlə xalq cəbhəsini struktur olaraq sarsıtsın, xalq cəbhəsi Milli Şura Birliyinə hansısa bir üsullarla xələl gətirsin, hakimiyyətin məqsədlərinin arasında bunlar hamısı var. Və eyni zamanda o məqsəd də var ki, məni fiziki olaraq təcrid eləsinlər. Bax, bu gün eləyəcəyim bu çıxış kimi, verəcəyim müsahibə kimi fikirlər səsləndirə bilməyim. Facebookda yazılar yaza bilməyim, hakimiyyəti ifşa eləyən paylaşımlar eləyə bilməyim. Bütün sosial şəbəkələrdə bilirsiniz ki, mən fəalam, yazılarım, paylaşdığım videolar təkcə YouTube auditoriyası üçün deyil. Mən Facebookda da, TikTokda da, X platformasında, Instagramda, hər yerdə alternativ mövqeyləri hökumətə çatdırıram. Bunun qarşısını almaq məqsədi də ola bilər və bir məqsəddən kim qisas hissi ola bilər də. Mən indiyə qədər Azərbaycan hakimiyyətinin bu qədər yalanlarını ifşa eləmişəm, bu qədər arzuları gözlərində qalıb, mənim tərəfimdən edilən çıxışları, edilən tənqidləri qərəz kimi qiymətləndirirlər, acıqlıdırlar. Ona görə Azərbaycan hakimiyyətini tanıyan adamlar bilir ki, qisas, kin hissi də bunlar üçün önəmlidir. Deməli, məqsədlər belə ola bilərdi. Şəxsi baxımdan qisas almaq, mənə məhrumiyyət yaşatmaq, məni susturmaq, ən azı çıxışlarımdan, yazılarımdan bir müddət can qurtarmaq. Amma daha böyük məqsəd isə alternativ siyasi güc mərkəzini,
hansısa bir üsullarla dağıtmaq və ölkədə ictimai rəydə revanşa nail olub özlərinin bu saxta məlumatlarını gündəmə qəbul etdirə bilmək. Alternativ ictimai rəyi zəiflətmək. İndi bir aydır proses gedir və artıq məlum olur ki, o böyük məqsədlərə nail olmaları mümkün deyil. Baxın, deməli o böyük məqsədlər nə idi? İctimai rəydə revanş götürəcəklər mümkün deyil. Bəli, mən danışmayacağım, mən yazmayacağım, amma həm bütün yerdə qalan ictimaiyyət danışıb yazmaqda davam edəcək, həm də mənim həbsdə olduğum müddətin özü danışacaq, özü yazacaq. Yəni, təkcə o faktorun Azərbaycan hakimiyyətinə gətirəcəyi məhrumiyyət haradasa mənim özümün yazıb danışmağımın vurduğu zərəri kompensasiya edəcək. Yəni, mənim həbsdə olmağım faktı. İnsanlar bu barədə danışacaqlar, müzakirə mövzusu olacaq, beynəlxalq təşkilatlar açıqlamalar verəcəklər, hər gün gündəmə yeni bir şey çıxacaq. Yəni, mənim şəxsən danışmamağımın və yazmamağımın əvəzi artıqlaması ilə ödənəcək. Mən buna artıq əminəm ki, deməli, mənim həbsdə olmağımla ictimai rəyi istədikləri kimi idarə eləyəcəklərinə ümidləri varsa, o ümiddən vaz keçsinlər. Bu alınmayacaq. Real alternativ strukturu dağıtmaq artıq bu bir aylıq proses göstərdi ki, bu da mümkün deyil. Nəyə görə mümkün deyil? Birincisi ona görə ki, Xalq Cəbhəsi monolit təşkilatdır. Xalq Cəbhəsinin belə sıravi üzvlərindən, rayon təşkilatlarından partiyanın rəhbərliyinə qədər əqidəli insanlardır. Bu əqidəli insanları Xalq Cəbhəsinin sədrini biz həbs eləmişik. Başqa sözlə girov götürürlər də, nə həbs eləmək? Mən həbs olunacağımsa bu girov götürmə olacaq. Sizin sədrinizi girov götürmüşük, indi siz də bir-birinizlə mübahisə edin, dalaşın, təşkilatı dağıdın, ruhdan düşün, partiyanı sarsıdın. Gedərmi bu əqidəli insanlar buna? Bu məhkəmələrdə mən çoxlu sayda cəbhəçiləri görürəm, onların ovqatını görürəm, strukturların ovqatını görürəm. Əksinə, tam əminəm artıq ki, mənim bir müddət girov götürülməyim Xalq Cəbhəsinin minlərlə üzvünü, sıravi üzvündən partiyanın rəhbərliyinə qədər, kollegial rəhbər heyətinə qədər hamını daha da məhfilləşdirəcək. Üzərlərində daha böyük mənəvi məsuliyyət qoyacaq. Və ona görə də Xalq Cəbhəsini sarsıtmaq da, Xalq Cəbhəsi Milli Şura ittifaqını sarsıtmaq da mümkün olmayacaq. Çünki həm Xalq Cəbhəsindən əminəm, həm də Milli Şuradakı dostlarımın mövqeyindən əminəm. Ona görə də deməli, bu alternativ strukturu dağıtmaq da mümkün olmayacaq. Eyni zamanda cəmiyyətdən mən gözləyirəm ki, hökumətin bu arzusunun gözündə qalması üçün çox vacibdir ki, cəmiyyət özü də Xalq Cəbhəsi Milli Şura Birliyinə mənim girovda olacağım müddətdə 1-2 dəstəyini artırsın. Hər kəs Azərbaycan hakimiyyətini müxalifətsiz, alternativsiz qoymamaqdan ötürü əlindən gələn köməyi real müxalifətə göstərməlidir. Və beləliklə, mən real saymıram açıq. Bugün sizinlə bunu açıq danışa bilirəm. Hələlik buna fürsətim var. Danışa bilirəm sizinlə. Əmin olun siz də bunun sarsıntısını yaşamaq lazım deyil. Əlbəttə, mən öz tərəfdarlarınıza bunu deyirəm. Ola bilsin ki, başqaları başqa cür düşünəcəklər. Amma ölkədə real müxalifətin sarsıdılacağı, strukturlarının dağıdılacağı, qanun xaricinə çıxarılacağı, çünki bizim axı üzərimizdə başqa məhkəmə işləri də var axı. Deməli, Xalq Cəbhəsinin qurultayının nəticələrinin tanınmaması ilə bağlı, hətta qeydiyyatımızla bağlı istənilən qərar verə bilər Azərbaycan hakimiyyəti, çünki bu ölkədə hüquq ayaqlar altında tapdalanır. Amma bu qərarların heç biri real olaraq bu çox milli strukturu dağıda bilməz. Əsas məsələ budur. Mən cəbhəçilərin iradəsini ifadə edirəm, onların mövqeyini bilirəm, müttəfiqlərimizin mövqeyini bilirəm, ona görə də istəyirəm, hər kəs bundan əmin olsun ki, bu böyük məqsədlərə Azərbaycan hakimiyyəti nail ola bilməz. Nəyə nail ola bilər? Hansı cılız məqsədlərinə nail ola bilər? Bəli, məndən qisas ala bilərlər, mənə bir müddət məhrumiyyət yaşada bilərlər. Olsun, mən buna hazıram, mən buna hazır olmasam, belə bir siyasi mövqeyi seçərəm mi heç? Mən harada yaşadığımı, harada mübarizə apardığımı bilmirəm mi? Ona görə də bu cılız məqsəd üçün addım atacaqlarsa olsun, mən buna hazıram. Başqa nəyə nail ola bilərlər? Bəli, məni fiziki cəhətdən təcrid edib çıxışlarımın, yazılarımın qarşısını ala bilərlər. Amma əvəzində nəyə qatlaşmalı olacaqlar? Ona qatlaşmalı olacaqlar ki, Azərbaycan cəmiyyətində ciddi bir təməkküzləşmə gedəcək Xalq Cəbhəsinin Milli Şuranın ətrafında və dünya birliyinin Azərbaycana diqqəti, marağı artacaq.
Azərbaycana daxildən də hökumətə, yəni Azərbaycanın özünə kimdir təzyiq edən? Azərbaycan hakimiyyətinə daxildən də, xaricdən də təzyiqlər artacaq. İndi Azərbaycan hakimiyyəti oturub tərəzidə bunları ölçməlidir ki, hə, Əli Kərimlini bir müddət yazılarından, çıxışlarından can qurtarmaq və ona bir müddət tapşı hansısa bir diskomfort yaşatmaq bəs eləyirmi ki, bizim üçün bu kifayətdirmi ki, biz bunun müqabilində çox ciddi beynəlxalq təzyiqlərə də məruz qalaq, ölkənin daxilində ictimai rəyin bir mənalı şəkildə alternativ qüvvənin lehinə yönəlməsini də gözə alaq. İndi onlar onu fikirləşəcəklər. Yəni, bu qərarı verən onlardır, bəli. Və onlar bu qərarı verəndə nə sizin, nə mənim marağımdan çıxış eləməyəcəklər. Onlar bu qərarı verəndə öz maraqlarından çıxış eləyəcəklər və onu hesablayacaqlar. Dostlardan biri çox sərrast ifadə eləmişdi. Yəni, başqa vaxt bundan istifadə eləməzdim mən, amma indi prinsipi elə bir məqamdır ki, bunu deyə bilərəm mən. Facebook yazılarının birində bizim əqidədaşlardan biri yazmışdı ki, əgər Əli Kərimlinin haqqında bu cür absurd iddia ilə, mən iddia haqqında danışmaq istəmirəm, ümid edirəm artıq hamınız bilirsiniz də, yəni partiyadan 2019-cu ildə xaric olunmuş şəxs rəisət heyətinin qərarı ilə partiyanın siyasi xəttindən kənara çıxıb, ona zidd edib və hakimiyyətlə əməkdaşlıq elədiyinə görə xaric edilmiş Aydın Əliyev o hakimiyyətlə əməkdaşlıq eləmək söz xətrinə dəyib. Hansı ki, o adamın gedib departament rəhbəri olduğu təşkilat, İctimai Nəzarət Koalisiyası qərargahında Heydər Əliyev muzeyi, İlham Əliyev cuşəsi yaradıb. Mən də məhkəmədə deyirəm ki, geçsin Yeni Azərbaycan Partiyasına, geçsin Heydər Əliyev fonduna. Bu, əgər özünün ofisində də Heydər Əliyevə muzey yaradacaq qədər, İlham Əliyevə cuşə yaradacaq qədər belə can atırsa bu hakimiyyətə, nə iş var xalq cəbhəsində? Yəni, belə bir absurd iddiadır da. Özünüz başa düşürsünüz ki, üstəlik də Əli Kərimlini ittiham eləyə bilməkdən ötürü minlərlə, hökumətlə tərəfdaşlıq eləyən insanı da aşağılayırlar. Və həmin o dostumuz yazmışdı ki, əgər bütün bu absurdlara gedib Əli Kərimlini həbs etmək fikrinə düşəcəklərsə, deməli ki, onun nisbi azadlıqdakı fəaliyyəti hakimiyyətə çox bərk yer eləyir. Onlar üçün çox təhlükəlidir. Amma onu da başa düşməlidirlər ki, həbsdə olan Əli Kərimli də onlar üçün rahat olmayacaq. Həbsdə olan Əli Kərimli də onlar üçün təhlükəli olacaq. İndi bu hökumət üçün bir ev tapşırığıdır. Buyuracaqlar, ölçüb biçəcəklər, özlərinə hansı sərf edirsə o qərarı verəcəklər. Amma bizim üçün, bizim mövqeyimiz üçün və fəaliyyətimiz üçün heç nə dəyişməyəcək. Və bir daha sizə deyirəm ki, qlobal böyük arzularına çata bilməyəcəklər və hətta bu absurd qərar axıra qədər davam eləsə və mənim həbsimlə nəticələnsə, yer gəlmişəm, bundan sonraki artıq hər bir məhkəmədə belə bir qərar çıxa bilər. Ona görə biz sizinlə hər belə deyək, həftəlik müsahibələrə həm də ehtimalən son müsahibə kimi də baxa bilərik. Deməli, hər həftə bu qərarı verə bilərlər, uzada da bilərlər, öz mülahizələrinə bağlıdır, amma o böyük məqsədlərin qarşısını bu qərar ala bilməz. Onu demək istəyirəm sizə. Qətiyyən bədbinləşməyin, belə bir qərar olacağı təqdirdə Azərbaycandakı tək adam hakimiyyətini heç bir məhkəmənin qərarı əbədi eləyə bilməz. Azərbaycanın demokratikləşməsinin önünü heç bir məhkəmə, heç bir həbs qərarı ilə kəsə bilməzlər. Ona görə də qlobal mənada narahat olmayın, amma lokal mənada baş verənlər bizim hamımızın üzərinə məsuliyyət qoyacaq ki, yeni situasiyada da hakimiyyətin bütün o məkirlərini vaxtında ifşa eləyək, alternativi ayaqda saxlayaq və Azərbaycanın azadlığa qovuşmasını, demokratiyaya, ədalətə qovuşmasını daha bir müddət uzatmalarına imkan verməyək.